Mühüm bir xəbəri diqqətinizə çatdırırıq. Belə ki, attestat və diplomlar artıq elektron qaydada veriləcək. 9 yanvar tarixidir. Qeyd eləyək ki, təhsil haqqında sənədlər artıq həm elektron olaraq formalaşdırılacaq, həm də müvafiq qurumlarla elektron qaydada paylaşılacaq. Gündəm xəbər Azərbaycan müəlliminə istinadən məlumat verir ki, bunu Elm və Təhsil Nazirliyi nəzdində Təhsil Sisteminin İnformasiyalaşdırılması İdarəsinin rəisi Vüsal Xanlarov bildirib. O deyir ki, qəbul edilmiş qərarlara uyğun olaraq təhsil haqqında sənədlər, eləcə də təhsili bitirməyən vətəndaşlara verilən arayışlar tam hüquqi qüvvəyə malik olacaq və yalnız elektron formada təqdim ediləcək və Vüsal Xanlarovun sözlərinə görə vətəndaşlar istədikləri və ya zərurət yarandığı halda elektron hökumət informasiya sistemində yerləşən şəxsi kabinetlərindən bu sənədləri yükləyərək çap edə və paylaşa bilərlər. Həmçinin sənədlər elektron imza ilə təsdiq olunduğu üçün onların notarial qaydada təsdiqlənməsi də mümkün olacaq. İdarə rəisi əlavə edib ki, bu qərarların nəticəsində cari ildən Azərbaycan vətəndaşlarına verilən attestatlar, diplomlar və sertifikatlar yalnız elektron qaydada tətbiq ediləcək. Artıq kağız üzərində diplom və attestatlar təqdim edilməyəcək və elektron hökumət informasiya sistemi öz-özlüyündə bütün dövlət qurumlarını birləşdirir və bunun vətəndaşlar üçün bir neçə portalları var. MyGov, elektron hökumət portalı və digərləri. Bu portallar və mobil tətbiqlər vasitəsilə vətəndaşlar öz təhsil sənədlərinə çıxış əldə eləyəcəklər deyə məlumatda bildirilib.